Deyək ki, avtomobil alqı satqısı edən şirkətimiz var və burada 11 nəfərlik satış komandası fəaliyyət göstərir. Bu işçilərin keçən həftə ərzində satdıqları bütün avtomobillər məlumatlara daxil edilir. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. Hər işçinin satdığı avtomobil sayı qeyd alınır. Ola bilər ki, onlardan biri 5, digəri 7 və 10 avtomobil satıb. Bu şəkildə satışların hamısı sistemə daxil edilir. Nəticəyə əsasən satışın medianı 6-dır. Bütün nəticələri kiçikdən böyüyə doğru yazaq. Deyək ki, ilk ədəd 4, növbəti də 4, 5, 5, 5, 6, 7, 7, 8, 9, 10. Satılan avtomobillərin medianı ortadakı ədəddir, yəni 6. Əslində 6-dan başqa digər ədədlərin doğru olub-olmadığını bilmirik. Onları sadəcə medianı izah etmək məqsədi ilə yazdıq. Verilən məlumat medianın 6 olduğudur. Buna görə də digərlərini silək. Yəni, əgər 11 sayda ədəd varsa, medianın hər iki tərəfində 5 ədəd olmalıdır. Yoxlayaq. 1, 2, 3, 4, 5. 1, 2, 3, 4, 5. Deməli, medianı bilirik. Median 6-dır. Digər məlumat, satılan avtomobillərin sayında ən böyük fərq 4 olmasıdır. Xatırladıq ki, ən böyük fərq satılan maksimum avtomobil sayı ilə minimum avtomobil sayının fərqidir. Bütün ədədləri kiçikdən böyüyə doğru ardıcıl yazsaq, maksimum ədəd burada, minimum ədəd isə burada yerləşəcək. Ən böyük fərq maksimum çıxılsın, minimum olacaq. Gəlin yazaq. Maksimum və minimumu götürürük. Ən böyük fərq bərabərdir, maksimum çıxılsın, minimum. Və bu fərq 4-ə bərabərdir. Ən böyük fərq 4-dür. Maksimum çıxılsın, minimum. Ən məhsullar işçinin satdığı avtomobil sayı ilə ən az məhsullar işçinin satdığı avtomobil fərqidir. Bu da 4-ə bərabərdir. Bu məlumatlara əsasən bir ifadəyə baxaq. Fərz etsək ki, bu dediklərimiz doğrudur. O zaman bu ifadə doğru olacaq, yoxsa yanlış? Gəlin yazaq. Doğru, yanlış, naməlum. Şərtimizin doğru, yanlış, yoxsa naməlum olduğunu bilmək üçün kifayət qədər informasiyamız varmı? Gəlin birgə baxaq. Bəzi məlumatlar və bir ifadəmiz var. Biz isə bu məlumatlara əsasən ifadənin doğru yaxud yanlış olduğunu araşdırırıq. Bunun üçün bəzi metodlar var. Bunlardan biri ilə başlayaq. Məlumdur ki, satıcılardan biri 6 avtomobil satıb. Əgər medianı 6-dırsa və 11 satıcı varsa, bu o deməkdir ki, onlardan biri 6 maşın satıb. Satıcıların sayı cüt ədəd olsaydı, median mərkəzdəki 2 ədədin ədədi ortası olacaqdı. Lakin verilən ədədlərin sayı təkdir. Deməli, bir satıcı 6 ədəd avtomobil satıb. Bəs görəsən, 10 avtomobil sata bilən işçi olub? Satıcılardan biri 6 avtomobil satıbsa və ən böyük fərq 4-dürsə, işçilərdən biri 10 avtomobil sata bilərmi? Gəlin düşünək. Deyək ki, minimum 6-dır. Bu sadəcə bir fərziyyədir. Əgər minimum 6 olarsa, maksimum hansı ədəd olacaq? Deməli, ən böyük fərq 4-dür. Bunu maksimum və minimum ədədlərin fərqi ilə tapırıq. Bu halda maksimum 10 olacaq. Maksimum bərabərdir 10. Əgər minimum 6 olarsa, o zaman maksimum ədəd 10 ola bilər. 6-dan daha böyük bir minimum götürə bilmərik. Çünki o artıq median olaraq bizə verilib və ondan sol tərəfdə daha kiçik ədədlər var. Məsələn, deyək ki, minimum ədəd 5, 4, 3, 2, 1-dir. Lakin bu ehtimalda maksimum ədədin qiyməti azalır, çünki maksimum və minimum arasında fərq 4 qalır. Minimumu 6 qəbul etdikdə, ən məhsuldar işçinin 10 avtomobil satdığını deyə bilərik. Lakin minimum 6-dan kiçik olarsa, ifadəmiz yanlış olur. Yanlış. Gəlin məsələni başqa formada araşdıraq. Fərz edək ki, işçilərdən biri ondan çox avtomobil satıb.
minimum 6 olma ehtimalını yoxladıq. Fərz edək ki, bir nəfər 10-dan çox avtomobil sata bilib. Maksimum 11 olarsa, minimum neçəyə bərabər olacaq? Bir daha xatırladaq. Ən böyük fərq bərabərdir maksimum çıxılsın minimum. Yəni, 4 bərabərdir 11 çıxılsın minimum. Deməli, minimum 7-yə bərabərdir. 11 çıxılsın 7 bərabərdir 4. Maksimum ədədin 11 olduğunu düşünsək, minimum ədəd 7 olacaq. Sual belədir ki, median 6 olarsa, minimum ədədin 7 olması mümkündürmü? Təbii ki, xeyr. Əgər median 6-dırsa, deməli, bir nəfər 6 avtomobil sata bilib. Satıcı sayı 11 yox, hər hansı bir cüt ədəd olsaydı, o zaman median ortada yerləşən 2 ədədin cəminin yarısına bərabər olardı. Beləliklə, minimum 7-yə bərabər ola bilməz. O, ya 6-ya bərabər, ya da 6-dan daha kiçik ədəd ola bilər. Yəni, bu fərziyyə doğru ola bilməz.